Şuşa şəhəri yaxınlığında erməni terrorçunun Azərbaycan və Rusiya sülh məramlılarının olduğu posta qumbara atan Rayer Mizayan və qeyriləri haqqında cinayət işi açılıb. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatında deyilir ki, bugün saat 7:12 radələrində Azərbaycanın Xankəndi şəhərindən Xankəndi-Laçın şose yolu ilə 48MN048R dövlət qeydiyyat nişanlı Mercedes-Benz markalı avtomobillə Laçın şəhəri istiqamətində hərəkətdə olan Ermənistan vətəndaşı 1975-ci il təvəllüdlü Norayr Mirzayan və qeyriləri cinayətkar birlik alında RGD 5 markalı əl qumbarası və digər odlu silah partlayıcı maddələrdən istifadə ediblər. Onlar Azərbaycan ərazisində terror aktı törətmək, habelə qəsdən adam öldürmək məqsədi ilə idarə etdiyi avtomobildən düşüb Şuşa şəhərinin Daşaltı kəndinin yaxınlığında xidmət aparan Azərbaycan Silahlı Qüvvələrinin ən saylı hərbi hissəsinin və Rusiya Federasiyasının sülh məramlı kontingentinin hərbi qulluqçularının həyatını təhlükə atmaqla əl qumbarasını onların istiqamətində atıb. Nəticədə müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Hafiz Nəsibova və digər iki şəxsə müxtəlif dərəcəli bədən xəsarətləri yetirməklə milli düşmənçilik niyyəti ilə qəsdən öldürülmələrinə cəhd ediblər. Azərbaycan Baş Prokuroru tərəfindən fakta görə Cinayət Məcəlləsinin bir sıra maddələri ilə cinayət işi başlanmaqla istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. Hazırda iş üzrə intensiv istintaq əməliyyat tədbirləri aparılır.